Bu sualımızda mətnə əsasən doğru informasiyanı seçməliyik. A variantından başlayaq. Təhsil müəssisələrinin heç birinin özünün məktəb forması yoxdur. İndi baxaq mətnə. Baxın, bu hissədə nə qeyd olunur? Hər təhsil mərkəzinin özünün məktəb forması var. Deməli, bu səhvdir. Nanof olmalı deyil. Burada yazıbdır ki, məktəb formasının məqsədi əsrlər ərzində artıq dəyişib. Has changed. Mətnə baxaq. Aim, purpose, sinonimdirlər. Deməli, burada nə yazıbdır? Məqsəd dəyişməyib. Baxın, not changed. Deməli, burada amma has changed yazıb. Ona görə səhvdir. D variantında deyir ki, İsa xəstəxanası üçüncü rəsmi yeri idi bu formanı istifadə edən. Amma nəzərinizə çatdıraq ki, first official school ilk rəsmi yeri idi. Ona görə bu səhvdir. E variantında deyir ki, burada nə əsas nə də ikinci məktəblərin heç biri formadan istifadə edilmirdi. Amma mətndə qeyd olunur ki, baxın bu hissədə qeyd olunubdur. In primary and secondary school. Deməli, həm ibtidai, həm də ikinci təhsil məktəbləri istifadə edirlər formadan. Heç biri söz olmamalıdır. Baxaq indi C variantına. Üniformalar tələbələrin sosial siniflər arasında bərabərlik yaradır. Görə həqiqətən var mı? Baxın, it brings a sense of equality between social classes. Deməli, o sosial siniflər arasında bərabərlik hissi gətirir. Baxın, son cümlədə qeyd olunubdur. Ona görə tamamilə doğru olacaq. C variantı.